yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarımda özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarımda özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarımda özəl yayında. Верлишим баш спонсоры Берга чайлары. Хсуси спонсор Чипсим чипсляры. Sevda Ələkbərzadə gəldi, açıldı əlim qolum. Xoş gəlmisiniz. Çox sağ olun. Azərbaycanın əməkdar artisti, Azərbaycanın böyük sənətkarı, böyük musiqiçisi və bugün özümü xoşbəxt hesab edə bilərəm, çünki belə bir sənətkarın yanındayam. Xoş gəlmisiniz, şərəf verdiniz, belə deyim. Çox sağ ol, əzizim. Təşəkkür edirəm.
Mən də çox xoşdur bugün burada olmaq. Yeni verilişini də təbrik edirəm. Təşəkkür edirəm. İnanıram ki, hər zamanki kimi çox maraqlı olacaq. Əsas odur ki, səviyyəli olacaq. Təşəkkür edirəm. Və mən də təbii ki, bu gözəl bu havadan mən də təbii ki, özümü çox gözəl, çox gözəl hiss edirəm. Əgər Sevda Ələkbərzadə gəlibsə verilişdə, deməli veriliş artıq səviyyəlidir. Özəldə çox gözəldir bu arada. Eynə, bu arada biz tək deyilik. Bəli. Çox maraqlı personajlarla bərabər animator az möhtəşəmsiniz. Yəni məclislərinizi animator azın bir-birindən fərqli personajları ilə bəzəyə bilərsiniz. Mən xüsusilə Alek bəyə Mr. White təşəkkür edirəm. Animator az biz sizinlə yenidən görüşəcək. Çox sağ olun, möhtəşəm idiniz. Minnətdaram. Çox sağ olun. Çox sağ olun. Mən istəyirəm başlanğıca bir sualla start verim. Bizi nələr gözləyir yaxın günlər ərzində, yaxın aylar ərzində yeniliklərinizi, özəl açıqlamalarınızı bizimlə paylaşa bilərsinizmi? Yeni mahnılar sizi gözləyir. Sevda Ələkbərzadədən nə gözləmək olar? Ancaq mahnı, sənət. Yəni, bu arada çox məşhur bir bəstəkarın bəstəsini ifa eləmişəm. Azərbaycan? Bəli, təbii ki. Maraqlıdır. Kimdir? Onu açıqlamaq... Özəldir amma belə işinizin adı. Özəldir, amma açıqlamaq istəmirəm. Mahnı artıq hazırdır və düşünürəm ki, üzrümüzə gələn aylar onu eşidə biləcək. İnşallah. Ümumiyyətlə, mən deyim ki, Sevda Ələkbərzadə yaradıcılığında həmişə belə maraqlı və qeyri-adi birdən-birə səhər gözümüzü açırıq və sürpriz olur. Yəni, siz öz layihələrinizi mahircəsinə gizlətməyə bacarırsınız. Biraz mən o çox gözə çatdıranda, çox deyəndə elə bir ki, biraz orada heç kim xətrinə dəymək istəmək. Mahiyyət itir onun. Görməmişlik kimi gəlir mənə. Ona görə mən sevirəm ki, hər şey belə sakitcəsinə, mədəni səviyyədə insanlara təqdim edir. İstəmir, açıqlamaq istəmir hörmətli tamaşaçılarımız. Elə sıradakı mahnısı kimi. İstəmirəm, Sevda Ələkbərzadə ekranlarınızda. Yağış ol, yağ kədər Saysan dərdlərim daha gəl
şüpheler, hisler ile keller. Derkemem, belki de belkeler. Yakalım gedim en derine. Möhtəşəm, çox sevdiyim çox mahnılardan biriydi. Mahnının müəllifləri kim idi? İsmail Əsədovun musiqisidir. Salamlayıram ürəkdən. Bəli, çox sağ ol, təşəkkür edirəm. Sevda xanım, bizim verilişimizin daimi partnyorları var. Hansı ki, bizim sizin kimi dəyərli qonaqlarımıza öz məhsullarından hədiyə edirlər və mən həmişə belə təqdim edirəm bu hədiyəmizi. Azərbaycan məhsulu, Azərbaycan brendi və həqiqətən də fəxr olunası bir məhsulumuz var bizim. Təkcə Azərbaycanda deyil, eyni zamanda Azərbaycandan kənarda da satılan qoxusu günlərlə insanın üzərindən belə deyim, getmir. Çünki onun adı Muğam Parfümeriyadır. Muğam, çox təşəkkür edirəm sizə bizimlə olduğunuz üçün və bizim qonaqlarımıza bax bu cür gözəl hədiyələrinizi təqdim etdiyiniz üçün. Onların yeni kolleksiyası Qarabağ Buket adlanır. Bəli. Sizin üçün göndərdilər. Çox sağ olun, çox təşəkkür edirəm. Bu arada mən bu parfümü Parfümeriyanı tanıyıram. Bəli. Və açılışında da olmuşdum və doğrudan da parfümləri çox gözəldir. Eynən, qalıcıdır. Və ətirləri də çox qalıcıdır. Təşəkkür edirəm Muğam Parfümeriya bizimlə olduğunuz üçün. Hörmətli tamaşaçılar, özəl davam etməkdədir. Biz verilişimiz başlayandan iki ritmik musiqi dinlədik. Bəli. Amma indi payız mövsümüdür də. İstər-istəməz payız özü bizdən istəyir. Biraz həzinlik, biraz lirika, romantika. Biraz romantika. Bəli. Və mən istərdim ki, çox yenə sevdiyim mahnılardan biri yad olduğu eşidək. Tək olmayacaqsınız səhnədə. Sizi müşayiət edəcək bizim balet artistlərimiz var. Birazdan onlarla ətraflı söhbət edəcək. Hələlik isə özəldə yad olduq oxuyur Respublikanın əməkdar artisti Sevda Ələkbərzadə. İçimə sel elədi.
Möhtəşəm, möhtəşəm mahnı, möhtəşəm ifa, böyük sənətkar və əlbəttə ki, bizim dostlarımız Kamran, Aynurə, xoş gəlmişsiniz Akademik Musiqili Teatrın balet artistləri. Sevdə xanım, gör sizə necə istedadlı bizim gənclərimiz var mədəniyyət və incəsənət sahəsində. Mən onu nəinki indi görürəm, mən onların bir tamaşasında olmuşdum və çox xoş təsir yaratdı məndə. Və orada mənim Getmə Gəl adlı ifama da onlar bir parça səhnəcik düzəltmişdilər. Çox maraqlı idi və çox təsir edici idi. Çox sağ olun. Dəyərli tamaşaçılar, özəl davam edir. Mən bir etirafı da mütləq etməliyəm bugün. Mənə gəlir ki, özəl tarixində, yeni mövsüm özəl tarixində belə maştablı bir konsert olmayıb. Bu anda mən istəyirəm bizim verilişimizin əziz, dəyərli baş sponsorundan danışım sizə. Söhbət Berqa çaylarından gedir. Azərbaycanın dadlı, ləzzətli, hər gün evimizdə dəmlənən və düşünürəm ki, hər evdə olan Berqa çayları, dadınıza doyum yoxdur və mən istərdim ki, bizim verilişimizin baş sponsorundan, Berqa çaylarından əziz, dəyərli Sevdə xanım Ələkbərzadəyə də hədiyə təqdim edək. Buyurun, əhvalınız dəyişsin deyə. Bəli, Berqanın belə bir xüsusiyyəti vardır. Onu içirsən və əhvalın düzəlir. Nuş olsun. Arada biz evdə doğrudan da Berqa çayı içirik. Çünki Berqanın o qədər müxtəlif çeşidləri var ki, hər kəs öz ağızlarına uyğun seçə bilər. İstəsəniz jasmin çayı, yaşıl çay, istəsəniz meyvəli dream çayları, seçim sizindir, nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin yenə çox dadlı, ləzzətli bir sponsoru var. Xüsusi sponsoru var. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Çipsim çipsləri olduqca dadlı və ləzzətli və bunu da əminlə söyləyim, tam təbii kartofdan hazırlanır. Sevdiyiniz verilişlər, sevdiyiniz filmlər Çipsim çipsləri ilə daha maraqla izləniləcək. Ramin gətir, Sevdə xanım. Bunu isə mən bilirəm ki, evdə balacalar var. Emma xanımın balacalarına bunu hədiyə edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bunu da bizdən qəbul edin. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Na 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 na
Araz Barını və Araz Barı kimi ümumiyyətlə Azərbaycan klassikasını, Azərbaycan musiqisinin bax bu cür incilərini dinlədikdə bu sözün mahiyyətini bir daha dərk edirəm və deyirəm ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam, çünki bizim belə bir musiqimiz var. Bizim Azərbaycan musiqisinin Üzeyir Hacıbəyovu var. Bizim belə istedadlı gənclərimiz var. Yeri gəlmişkən mən Şuşam xoruna xüsusi təşəkkürümü bildirirəm. Möhtəşəm idiniz və çok mən bu xorun rəhbəri Təranə xanım Yusifova sizə sonsuz təşəkkürümü bildirirəm. Bayaq dediyim kimi həqiqətən çox istedadlı, eyni zamanda da çox mədəni və çox tərbiyəli insanlardılar, hər biri gənclərdilər. Eyni zamanda sizi müşayiət edən bizim artıq verilişimizin daimi sakinləri Taç Rəqs qrupu bu möhtəşəm mahniyə əsərə deyərdim. Gözəl bir səhnəcik qurmuşdular Sevdə xanım və sizə təbii ki, çox sağ olun bu gözəl ifa üçün. Minnətdaram və çox gözəl görsənirdi bugün bu səhnə və bu kompozisiya daha da dolu oldu, daha da möhtəşəm oldu bu səhnədə. Qızlar sizə təşəkkürümü bildirirəm və təbii ki, Şuşa xoru hər zaman mənimlədir. Və məncə biz davam edəcəyik xoruna. Biz edəcəyik. Bugünkü verilişimizin ikinci hissəsində, baxın, gördüyünüz kimi dəyişiklik var. Biz verilişimizin ilk saatında daha çox pop musiqisi dinləmiş olduq və verilişimiz bugün müxtəlif hissələrdən ibarətdir. Biz birazdan Taç Rəqs qrupu ilə növbəti mahnıda yenidən görüşəcəyik. Sizə çox təşəkkür edirəm. Yeri gəlmişkən öz məclislərinizi, öz ad günlərinizi, şən günlərinizi bəzəmək üçün Taç Rəqs qrupuna müraciət edə bilərsiniz. Minnətdaram. Çox sağ olun. Özəl davam edir, hörmətli tamaşaçılarımız. Sevda Ələkbərzadə bu axşam bizim qonağımızdır. Dəyərli Sevda Ələkbərzadə, Azərbaycan musiqisinin incilərindən deyərdim ona. Çox sağ olun. Və mən bir də bir məqamı vurğulamaq istəyirəm. Bax, siz zaman-zaman estrada, pop musiqiləri ilə yanaşı, həm də bu cür əsərlərə də müraciət edirsiniz. Amma təşəkkür düşür sizə ona görə ki, bugün bizim şov dünyamız, musiqi camiyamız daha çox kommersiya mahnılarına işlədiyi halda Araz Barına siz nə qazanacaqsınız ki? Yalnız keyfiyyət, yalnız tamaşaçı sevgisi. Amma dediyim kimi, zaman-zaman bu cür mahnılar da sizin repertuarınıza daxil olur və ona görə sizə bir tamaşaçı olaraq və Azərbaycan musiqisini sevən olaraq çox təşəkkür edirəm ki, bizə bu mahnıları yaşadırsınız və gənclər də eşidir, dinləyir. Mən minnətdaram. Mən ümumiyyətcə, əgər 30 ildən çoxdur səhnədəyəm və əgər mənim belə ifa elədiyim mahnılara baxsaq, dinləsək, mənim musiqi tariximi bir araşdırsaq, görəcəksiniz ki, bütün demək olar ki, 80% və ya 90% ifa elədiyim mahnılar hamısı sənət uğrunda ifa olunan mahnılardır və mən ümumiyyətcə, həmişə bu sənəti sevdiyimdən mahnı ifa eləyərkən sevərək ifa eləmişəm və heç vaxt kommersiyanı düşünərək mən mahnı seçməmişəm, musiqi seçməmişəm, proyekti düşünməmişəm və ona görə bu yaşda mən artıq çox rahatam. Buna görə nə vaxtsa peşman olmayacaqsınız? Əksinə, mən çox rahatam və qürur hissi duyuram ki, bundan sonra məsələn işdi şair oxumasam belə mən rahatım. Çünki, çünki mənim gördüyüm işlər var. Mən dönüb arxaya baxanda mən utanmıram. Əgər bundan sonra belə kommersiyanda sadəcə düşünsəm, o da yenə öz keyfiyyətini qoruyub saxlayacaq. Mən buna artıq haqq eləyirəm. Yəni, mən bunu edə bilərəm. Çünki artıq işlərimi də görmüşəm. Eləsəniz də o keyfiyyət onsuz da qalacaq, yəni nə qədər kommersiya olursa olsun. Təbii ki də artıq keyfiyyətsiz iş mən görə bilmərəm. Amma yəni, mən rahatam bu yaşdan sonra. Amma vay o halımı olardı ki, bu yaşa gəlib çatardım və sənətə baxanda heç bir sənət olmazdı. Bəli, sadəcə kommersiya olardı. Ona görə bu halda mən özümdən qürur hissi duyuram. Məncə də. Sövdə xanım, elə bil, əlinizi bıçaq kəsib. Nədir bu, nədir? Bəli, nə sən əlimi bıçaq kəsibdir? Dəstə bıçaq kəsibdir. Yağ gətirək. Yağ gətirin, yağlayaq. Dəsmal gətirin, bağlayaq. Əlimi bıçaq kəsibdir özəldə Sevdə Ələkbərzadə. Şuşa xoru ilə. Dil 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 d
bıçak kesildir. Deste bıçak kesildir. Yağ getirin yağlıya. Dəsmal getirin bağlıya. Elimi bıçak kesildir. Deste bıçak kesildir. Yağ getirin yağlıya. Dəsmal getirin bağlıya. Dəsmal deme boynunda, deme Şirvan yolunda. Dəsmal deme boynunda, deme Şirvan yolunda. Şirvan yolu lil bağlar, deste deste gül bağlar. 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 Bıçak kesildir, deste bıçak kesildir. Yağ getirin yağlı yağ, dəsmal getirin bağlı yağ. Dəsmal deme boynunda, deme Şirvan yolunda. Dəsmal deme boynunda, deme Şirvan yolunda. Şirvan yolu lil bağlar, deste deste gül bağlar. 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 O gün birini özledim, tellerine düzledim. O gün birini özledim, tellerine düzledim. Kardeşimin toyunda sındıra sındıra süzeydim. Kardeşimin toyunda sındıra sındıra süzeydim. Şirvan yolu lil bağlar, deste deste gül bağlar. Şirvan yolu lil bağlar, deste deste gül bağlar. Özel devam etməkdədir, hörmətli tamaşaçılarımız. Əlimin bıçaq kəsibdir, xalq mahnısına qulaq asdınız və bu anda mənim sizin albomlarınız yadıma düşdü. Müxtəlif illərdə sizin albomlarınız çıxdı, amma son illərdə nəsə albom görmürük. Sizdə mi artıq texnikanın inkişaf etdiyi bir dönəmdə artıq albomların satılmadığını mı düşünürsünüz, yoxsa bəlkə planlar var, amma indi hal-hazırda internet üzərindən də albomlar hazırlanır, elektron albomlar deyək. Belə, nə düşünürsünüz bu barədə? Vallahi ən son işlədiyim albom, barədəsi 2 il öncə idi, Türkiyənin çox məşhur caz musiqiçiləri idi, Anıl Saneyr ilə birgə, o saksafon ifaçısıdır. Və orada Türk və Azərbaycan musiqinin sintezi və nəinki Azərbaycan musiqisi, Türkiyənin etnik musiqisi, bizim etnik və caz musiqisinin bir sintezi olan və digər dünya musiqinin sintezi olan bir albom oldu. Amma bu bizim birgə bir layihəmiz idi. Yox, layihəsində onun idi, o mənə təklif elədi və birgə albom yazdırdıq. Və bu illəri, yox, üzümüzə gələn il, yanvar ayında İstanbulda bizim konsertimiz olmalıdır. 2024. Bəli, 2024-də. Əslində, albom çıxandan sonra biz İstanbulda konsert planlaşdırdıq. Artıq biletlər damsı satılmışdı, amma zərzələ oldu və təbii ki, hamısı imtina elədik konsertdən. Əlbəttə ki. Əlbəttə ki. Və ondan sonra albom çalışmamışam və artıq mən bilmirəm kim albom çalışır, çünki elə single-lar buraxılır internet üzərindən, insanlar onu indirir, dinləyir. Amma əvvəlki düşündüyümüz albomlar artıq onları çıxartmanın mənası da yoxdur. Biz davam edək, yenə çox gözəl bir mahnı. Getmə, gəl. Mən onu da qeyd edeyim ki, Kazım, ifa etdiyim, bax bu projelərdən ifa etdiyim mahnılar, onlar onsuz da öz vaxtını, zamanını, aktuallığını itirməyən bir kompozisiyalardır. Onları indi də ifa edərkən sən orada vaxt, il, onu hiss etmirsən. Yəni, bu hər zaman yaşayacaq bir musiqidir.
ona hər zaman aktual bir musiqidir. Hər zaman kiminkisi məktəb ola bilər. Bir olacaq, bilər yox, olacaq. Və artıq məktəbdir bir çoxlar üçün, mən bunu bilirəm. Yəni bu iş itməyən bir işdir. Bax bu albomlar itməyəndir. Bax indi də ifa etdiyim mahnılar həmin o albomlandır. Sadəcə olaraq mən bu söhbəti yekunlaşdırım. Nəyə görə? Mən məsəl üçün dünya çartlarına baxanda albomlarına, orada sizin də albomlarınız mənim qabağıma çıxırdı və mən bir Azərbaycanlı olaraq çox sevinirdim ki, bizim Sevda Ələkbərzadənin albomları dünya musiqi platformalarında satışdadır. Bu baxımdan albom çox yaxşıdır və düşünürəm ki, perspektivlidir. Çünki dediyim kimi xarici musiqi şirkətlərində də biz bu albomlara rast gələ bilirik. Nəticədə imzada Azərbaycan adı var deyə. Bəli, təbii ki. Şuşam xoru ilə növbəti bir əsəri eşidəcəyik. Getmə gəl, özəldə, özəl Sevda Ələkbərzadə. Oh,
Təşəkkür edirəm. Həqiqətən də gözəl bir proqramdır. Çox özəl tarixində düşünürəm ki, hələ belə bir proqram olmamışdı. Hörmətli tamaşaçılar, özəl birazdan davam edəcək. Mən bir daha Şuşam xoruna çox təşəkkür edirəm. Çox istedadlı gənclərimizə və başda Şuşam xorunun rəhbəri Təranə xanım Yusifova. Çox minnətdaram sizə. Çox minnətdaram. Allah işinizə avan diləsin. ARB TV-də qısa reklamlar, reklamlardan sonra deyəsən yenə dəyişəcəyik. Məncə də. Məncə, hələ tam bilmirik. Bilirəm. O yüzden növbəti saatda da belə bir mahnı var. Bilmirəm. Bilmirəm. Baxarıq da indi görək. Verilişin baş sponsoru Berga Çayları. Xüsusi sponsor Çipsim Çipsləri. Özəl bütün həyəcanı ilə davam etməkdədir. Mən sizə verilişimizin bir daha dadlı, ləzzətli baş sponsorundan danışmaq istəyirəm söhbət. Berga çaylarından gedir. Berga çayı hər evdə var, dadlıdır, ləzzətlidir. Müxtəlif çeşidləri vardır. Hər kəs öz ağız dadına uyğun Berganı seçməklə əhvalını daha yaxşı edə bilər. Berganın elə belə bir özəlliyi vardır. Sən onu dadırsan və əhvalın düzəlir. İçin ki, əhvalınız düzəlsin. Berga, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Çipsim Çipsləridir. Çipsim Çipsləri doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilir. Çipsim Qəbələdə hazırlanır. Biz öz gözümüzlə şahid olduq ki, bu dadlı, ləzzətli çipslər necə hazırlanır? Ona görə də tam əminliklə söyləyə bilərəm ki, təbii kartofdan hazırlanır, kimyəsəl deyil və olduqca dadlı və ləzzətlidir. Çipsim, doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Özəldə bu axşam Azərbaycanın güclü səsi Sevda Ələkbərzadə qonaqdır və verilişimizin üçüncü hissəsində o dəyişmiş libası ilə, dəyişmiş imici ilə, özəldə öz ifaları ilə. Axşamınız xeyir olsun. Yar gəlir.
Möhteşem bir mahnıydı. Həqiqətən də mənim üçün çox, ümumiyyətlə, həyatda ən özəl varlıqlardan biri də mənim nənəmdir. Çünki Allah o mənim, çox sağ olun, Allah sizinkilərə can sağlığı versin. 5 yaşına qədər məni böyüdü və mənim ən sadiq tamaşaçımdır, həm də ən sadiq dinləyicimdir. Buradan nənəmi ürəkdən salamlayıram, çünki bilirəm ki, o mənə baxır. Çox sağ olun. Bütün nənələri salamlayıram. Bütün nənələri. Bütün nənələrə can sağlığı, sağlıqlı uzun ömür arzu amin, edirəm. Amin, çox sağ olun. Taç Rəqs Qrupu, bir daha sizə çox təşəkkür edirəm. Bugün də çox möhtəşəm idiniz. Təşəkkür edirəm sizə. Yenidən görüşəcəyik sizinlə. Çox sağ olun. Çox sağ olun. Özəl davam etməkdədir. Mən təşəkkürlər edəcəm. Bax, bugün bizim pavilyonda çox istedadlı gənclərimiz var. Yolçu bənd. Yolçu bənd. Çox minnətdaram hamınıza. Gənc istedadlarımız da həqiqətən də yaxın günlərdə özəl medianın digər layihələrində də öz istedadlarını nümayiş etdirəcəklər. Bir təşəkkürüm isə mənim saç düzümümə görədir. Yeni tanımışam bu ustanı. Yeni tanımama baxmayaraq çox məmnunam onun əl işindən və məndən tez-tez soruşurlar onu. Şeyx, çox sağ ol, minnətdaram sənə. Çünki mənə gəlir ki, insanın ümumiyyətlə həm saç düzümü, həm geyimi, sənət adamının yerində olanda və özündən razı olanda o insana özgüvən verir. Bəli, və mən şeyxin sayəsində özgüvəndəyəm. Çünki bilirəm ki, hansı profildən dururamsa durum, mənim saç düzümüm yaxşı görünəcək. Sevda xanım, biz payız mövsümünü yaşayırıq. Və sizin repertuarınızda ümumiyyətlə payızı əks etdirən bir çox mahnılar var. Sevməli bu payız, payız yağışı, bir dənə də var idi. Bir dənə də var. Bilirəm, var. Bir sözlə, yəni... Bir dənə mahnılar var, artıq unuturam. Payız sizin üçün ümumiyyətlə özəl bir aydır ki, repertuarınızda bir neçə payız haqqında yazılan mahnı, yoxsa bu bir təsadüf? Yox, deyə bilmərəm ki, yəni bunu bilərəkdən eləyirik. Amma payız ümumiyyətlə romantik bir aydır, sevgi dolu bir aydır. Hüzur verən bir aydır. Doğrudur. Və düşünürəm ki, yəqin ona görə də bu aya həsr olunan musiqilər yazılır, sözlər yazılır. Düşünürəm ki, bundan irəli gəlir. Bəlkə biz bu verişi yay mövsümündə çəksəydik, bugünkü repertuarda sevməli bu payız olmazdı. Amma Sevda xanım özü hazırlayıb bugünkü playlisti, heç bir müdaxilə etməmişik. Ümumiyyətlə, bura gələn əksər qonaqların hamısı özü hazırlayırlar və ona görə də biz payız mövsümünü yaşadığımız üçün bu mahnı düşünürəm ki, tam yerinə düşəcək. Yox, Sevda bu mahnı ona görə oxur ki, nəhayət ki, payız gəlsin yəni. Adı var, özü yoxdur. Sevməli bu payız özəldə. Xoş dinləmələr. Sevmeni bu payı da çok mayabilir.
sevmeni, sen yalnız sevmeni, günahsız sevmeni, yalansız. Sevda xanım, çox sağ olun, çox təşəkkür edirəm çox sizə. Çox sağ olun, əzizim. Mən də təşəkkür edirəm bu gözəl çəkiliş üçün, bu gözəl pavilyon üçün, işıqlar üçün, rəqqaslar üçün, musiqiçilər üçün. Yəni, bu sadəcə bir veriliş deyildi, bu bir proyektdir. Minnətdarım. Veriliş boyu mən bunu vurguladım. Bir daha vurgulamaq istəyirəm ki, mənim üçün çox böyük bir şərəfdir sizin bizə qonaq gəlməyiniz, özəl mediyaya. Çünki mən sizin bayaq bir söz işlətdiniz ki, hak etmək məsələsi. Siz artıq hak edirsiniz. Bura olar, bura olmaz. Seçim etməyə siz hak edirsiniz və bizi seçdiyiniz üçün sizə çox minnətdaram. Çox sağ olun, təşəkkür edirəm. Sonda müxtəlif versiyaları olan mahnının tarixçəsi ilə bağlı, müxtəlif versiyaları olan Laçın mahnısını işləyəcək. Kimsə əslində bu mahnının heç də Laçın rayonuna həsr olunmadığını söylüyor. Kimsə bu bir xanıma bir itap olduğunu söylənir. Bilmiyorum, siz nə düşünürsünüz? Ümumiyyətlə, Laçın mahnısının tarixçəsi haqqında bir məlumatınız var mı? Dəqiq. Mən də bilirəm ki, bu bir xanıma həsr olunub. Ay Laçın deyə müraciət olunur. Amma bizlər bu mahnını artıq bu torpağın işğalından sonra Laçını ifa edəndə biz təbii ki, Laçın rayonu nəzərdə tuturduq. Və hər bir ifaçı bunu ifa edəndə ürəyində bir ağrı ilə ifa edirdi. Amma mən çox xoşbəxtəm ki, Laçın rayonunu alınandan sonra mən ora ilklərdən demək olar ki, elə ilkidir ki, getdik və bu mahnıya biz orada rolik çəkdik. Nə gözəl. Və mən inana bilmirdim ki, mən Laçında durub Laçını ifa edirəm. Bu, fərqli bir hisslərdir. Yəni, çox fərqli bir hisslərdir, çox möhtəşəm bir hisslərdir. Yəni, mən bunu yaşadım, bu bir tarixidir düşünürəm. Bu qədər, hörmətli tamaşaçılarımız, siz özələ baxdınız, özəl proqramlardan biriydi bu axşam və sonda elə az öncə söhbət açdığımız Ay Laçın dinləyəcəyik. Diqqətinizə görə minnətdarıq. Sabah yenidən 17:30-da Doğma ARB TV-də özələ baxmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.
Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri.